hazırda efsanevi veteranlar olan veteran futbolcular ve veteran futbolcular arasında çok güzel bir müthişim yarış başlayıb. Yarışın birinci hissəsi bitdi. 2-0 hələ ki futbolcuların xeyrinədir. Amma oyun davam edir. İkinci tayım davam edir. Ona qədər gəl gedirəz təəssüratlarını alaq. Görək bizim iştirakçıların təəssüratları necədir? Səsi buradan bağlama qoy. Səs buradan yazılır. Hörmətli efsanevi futbolcular. Hal-hazırda əhval-ruhiyyəniz necədir? Çünki birinci var sizsiz də. Nə Allah verir, şey lazımdır, skor lazımdır. Təbii lazımdır. Bu arada zarafatlarından da geri qalmırlar gördüyünüz kimi. Yəni əslində də yalan deyim. Mən o da qulağım qırmızılardan, Вы не видели, как Абдуллаев играет. Это легенда мини-футбола. Çoxdan da bax bu yarış gözlənilirdi. Düzdür mü? Veteran futbolçular, veteran futbolçular arasında. Həmişə də olacaq inşallah. İnşallah da olacaq. Gəlin futbolçuları bir danışaq. Hörmətli veteran əfsanəvi futbolçular. Məsələ nədir? O tərəf sevinir, gülür, əylənir. Sevindirik də onlar. Ona görə siz birinci getdiniz onların yanına. Birinci oradan başladım, gəldim. Hələ bir Fəxri xanım orada qoy sevinsin. Tapşırıqlarını verdi də ikincisi çox gözəl hazırlaşmışdı. Yəni baxın da indi onlar sevinir ki, biz onlara fora vermirik. Yəni biz uduruq. Mən burada hakimi qeyd edirəm. Hüseyn Məhəmmədov. Hakim satılır. Biraz hakim qərəzlidir, qabağa gəl. Yəni burada hakimi günahlandıranlar da var. Hakim qərəzlidir, 11 metrli cərimə zərbəsini vermədi. Əlinə dəydi oyunçunun. Mən bilmirəm siz bunu gördünüz yoxsa görmədiniz. Fikir vermədim, amma siz daha dəqiq görərsiniz. Görüşən müəllim maskadan baleşik təşrif buyurub gəlib oyuna baxmaq. Siz oynaya bilmirsiniz, bir dəfə hücuma keçməyirsiniz. Hücum yoxdur. Yox. İkinci hissə çox yaxşı olacaq. İnşallah. Ümid edək ki, ikinci hissə daha yaxşı olacaq. Təlan bəy, nə deyirsiniz? Sizi günahlandırırlar ki, siz oynaya bilmirsiniz, cuma keçmirsiniz ona görə. Biz böyük futbolu gözləyirik də, bir gün də böyük futbolu oynayacaq, onu da biz göstərəcəyik. Böyük futbolda kimdir söz sahibi? Futzalda bulan söz sahibi ola bilər. Böyük futbolda da biz sahib edirik. İnşallah, odur ki, gəlin hər gün uğurlar arzulayaq və ikinci time başladı qeyd elədiyim kimi. 2-0 hələ ki futzalçıların xeyrinə, amma əfsanəvi oyun davam edir və sonda necə deyirlər? Futbol həyəcanını sən də bizimlə bərabər Digital Silk Road-la yaşa.